Salam hörmətli izləyicilər. Demək 100 axırıncı dəfə 76-cı sualda qaldıq. 177-ci sualdan davam edəcək inşallah Allahın izni ilə. 177-ci sualda deyir 80 qram 20% mis sulfat məhlulu hazırlamaq üçün neçə qram mis SO4 5 molekul su götürmək lazımdır? Burada 177-ci məsələdə diqqət ediləsi məsələ ilk öncə bunun demək yəni ki 80 qram 20%-lidə nə qədər mis sulfat var nəyə hesablamaq lazımdır 80 qram 20%-li biz də bilirik ki 100 qram 80%-dir 20% x olar x bərabərdir 16 qram mis sulfat var imiş 80 qramın içərisində biz də bilirik mis sulfatın yəni ki mis kuporosu vırıs 5 molekulusu Bunun ümumi kütləsi 250 qramdır və bunun içərisində 160 qram mis sulfat var. Yəni 250-sində 160 qram var mis sulfat. Bizə lazım olan mis sulfatın kütləsi 16 olduğuna görə x qram mis kuporosu götürməli olarıq. Buradan da x-i hesabladığımız zaman x bərabərdir 25 qram mis kuporosu çıxacaqdır. Cavab 25 qram mis kuporosu çıxar. Bu da ki, demək, A variantına uyğun gəlir 177-ci sualda. 178-ci sual. Baxaq. Demək, burada nədir? Qrafik məsələsidir. Deyir ki, kütlə payını verib 20% 100 qramdadır, 10% 200 qramdadır. Qrafikasının doğru ifadələri müəyyən edin. Həll olan maddənin kütləsi dəyişmir. Baxaq görək. Demək, birinci maddə, yəni ki, birinci maddə 100 qram 20% 100 qram 20%-lə uyğun gəlir. 200 qram isə 10%-lə uyğun gəlir. Nəticədə 100 qram 20%-lidə 20 qram duz var, yəni həll olan maddə var. 200 qram 10%-lidə də yenə 20 qram duz vardır. Bu da onu göstərir ki, həll olan maddənin kütləsi dəyişilməyib. Yəni, üzərinə su əlavə olunub, məhlula su əlavə edilmişdir, bəli. Çünki 100 qramdan 200 qrama keçib. 100-dən 200-ə keçdiyinə görə su əlavə edilmişdir. Duzların kütlələri bərabər olduğuna görə, məhlulun kütləsi dəyişdiyinə görə, demək, su əlavə olunub. Məhlulda həll olan maddə əlavə edilmişdir, 3-də səhvdir. Yəni, 1 və 2 halları doğrudur burada yalnız. Bu da ki, 178-ci sualda B variantına uyğun gəlir. 179-cu sualda nə qeyd olunur? Oxşar tiplidir, olmayanı istəyir. Bu da yalqız 3 olar C variantı. 180-ci suala baxırıq. 200 qram 7,3%-li xlor turşusu ilə 2 mol sink qarşılığı təsirində neçə litr hidrogen alınar? Burada 180-ci sual. Deyir ki, 200 qram 7,3%-li xlorid turşusu məhlulu. Burada biz ilk öncə xlorun kütləsini taparıq ki, görək nə qədər xlor varımızdır. 100% 200 qramdır. 7,3% isə x qramdır. X də bərabərdir 14,6 qram. Hidrogen xlorid, bu da ki 0,4 mol hidrogen xloridə uyğun gəlir mol olaraq. Haradan bildik? Çünki hidrogen xloridin kütləsi 36,5-dir. Buradan da hesabladıqda mol miqdarını tapdıqda 14,6-nı 36,5-ə böldükdə 0,4 mol hidrogen xlorid alınır. Buradan da aydın olur ki, sinklə nə qədər hidrogen xlorid maksimum reaksiyaya girə bilər onu hesabladıqda. H2 hidrogen qazı ayrılır. Əmsallaşdırdıqda görürük ki, 1 mol sinklə 2 mol hidrogen xlorid götürülüb. Bizə də burada 2 mol sink verilib. 2 molundan 4 mol H xlor reaksiyaya girər. Demək, hidrogen xlorid sinki tam neytrallaşdıra bilmir. Yəni ki, sinkin miqdarı daha çoxdur. Ona görə hesablamanı hidrogen xloridə görə hesablayacaq ki, görə nə qədər hidrogen ayrılır. Çünki hidrogen xloridin imkanı çatdığı qədər sinklə reaksiyaya girər. Yəni, hidrogen xlorid qutardıqdan sonra sink daha artıq qalar. Ona görə də 0,4 mol
Hidrogen xlorinin tərkibində nə qədər hidrogen var, onu hesablayarıq. Yəni ki, ayrılan hidrogen miqdarını görürük ki, 1 mol, daha doğrusu 2 mol hidrogen xlorid reaksiya daxil olduğu zaman 1 mol hidrogen ayrılır. 0,4 bizdən həcmdən soruşur, yoxsa neçənci sualdır bu? Neçə litr? Litrlə soruşur. 22,4 litr ayrılır. 0,4 reaksiya daxil olduqda x litr ayrılar. X də bərabərdir. Tənasüblə bunu hesabladıqda 4,48 litr hidrogen qazı ayrıldığını görərik. Bu da ki 180-ci sualda A variantına uyğun gəlir. Bir baxaq. Maraqlı suallardan biridir 181-ci sual. Görürük ki, cədvəl verib M1 omega 1 məhlulu ilə plus M2 omega 2 məhlulu qarışdırılıb. Nəticədə M1 plus M2 vırısın omega 3 faizli bir məhlul əmələ gəlib. Bizdən sual edir ki, M1 bölünsün M2-ni tapın. Buradan hesablama elədiyimiz zaman, yəni ki, gördüyümüz kimi, şərtdə də nə deyir? Deyir ki, omega 1 böyükdür omega 2, daha doğrusu 3. Omega 3 də böyükdür omega 2-dən. Yəni omega 1 omega 3-dən böyükdür. Əsas şərt burada budur. Bundakı yəni ki vurub hesablamanı yəni ki hesablamanı yazdıqda M1 omega 1 plus M2 omega 2, yəni bu tənliyi həll etdiyimiz zaman bu mötərizənin daxilinə vurulur. M1 omega 3 üzərinə gəlinsin M2 omega 3. Burada əsas məsələ omeqanın omega 3-ün omega 1-dən böyük olması onu göstərir ki, M1 omega 3-ü tapmaq üçün mən bunu bu tərəfə keçirdərəm. Yəni ki omega 1-dən omega 3-ü çıxsa mənfi ədəd alındığına görə omega 3-dən omega 1-i çıxaram. Yəni M1 omega 1 çıxılsın M1 omega 3 və M2 omega 2 də görürük ki omega 3-dən nədir? Kiçikdir. Ona görə də burada M2 omega 2-ni bu tərəfə keçirdiyimiz zaman, yəni mənfiləşir, olur M2 omega 3 minus M2 omega 2 şəklində yazılacaqdır. Buradan bizdən soruşur ki, M1 bölünsün M2 nisbətin. Burada da mötərizə xaricinə oxşar hədləri çıxartdığımız zaman, yəni M1-ləri çıxartdığımız zaman, M1 mötərizə xaricinə çıxır omega 1 minus omega 3 bərabərdir, yəni bu mötərizənin içərisində. M2 burada mötərizə xaricinə çıxacaq, omega 3 minus omega 2 formasında hesablandığında M1-i bu tərəfə keçirdiyimiz zaman, yəni ki, bunun məxrəci 1-dir, bunun da məxrəci 1-dir. M1 bunun məxrəcinə, M2 bunun məxrəcinə vurular. Yəni M1 bölünsün M2 nisbəti. Yəni ki, bu nisbət bərabərdir omega 1 minus omega 3 bölünsün omega 3 minus omega 2. Bu da ki 181-ci sualda uyğun gəlir. Demək. Omega 1 minus omega 3 bölünsün omega 3 bölünsün omega 2. 181-ci sualda burada demək 100 nəyi səhv elədik? Baxaq görə omega 3 omega 2-dən böyükdür. Omega 3 omega 2-dən böyükdürsə bu şəkildə olmalıdır. Omega 1 də omega 3-dən böyük olduğuna görə yəni ki bu şəkildə olmalıdır. Keçirdiyimiz zaman bu tərəfə lənət yetinə. Bu sürətdə qalmalıydı. Omega 3 minus omega 2 omega 1 burada yəni ki bu bunun məxrəcinə vurulur da bunu riyaziyyatdan bilirsiniz. Yəni ki bunu nisbət olaraq belə göstərdikdə yəni M1 bölünsün M2-nin nisbəti omega 3 minus omega 2 bölünsün omega 1 minus omega 3 şəklində olacaq. Bu da ki 181-də A variantına uyğun gələcəkdir. 182-ci sual, buna da baxaq. Yəni ki, oxşar tiplidir. Sadəcə omega 3, omega 1 dəyişikliyi orada bir dənə var 182-də. Yenə oxşar tiplidir. M1, omega 1, 180
Üçüncü suala baxıram. Daha doğrusu ikinci suala baxıram. 182. sualda. Deyir ki, M1 omega 1 üzerine gəlinsin M2 omega 2. M1 plus M2 məhlulu alınıb. Vırısın omega 3 faizli olub. Buradan yine şərtə baxırıq. Görürük ki, deyir, omega 1 bu sefer kiçikdir. Omega neçədən? 3'dən. Omega 3 də kiçikdir. Omega 2'dən. Şərt budur. İndi diqqət ediləsi məsələ. Yine bunu çox hədlin vurub ruhlara ayırsaq. M1 omega 3 üzerine gəlinsin. M2 omega 3 şərtində gördüyümüz kimi omega 1 omega 3'dən kiçik olduğuna göre M1 omega 1'i bu tərəfə keçir dərik. Yəni nəticədə olacaqdır. M1 omega 3 minus M1 omega 1. Yəni buradakı ifadə. Burada da M2 omega 3 görürük ki, omega 2'den kiçik olduğuna göre omega 3'ü omega 2'nin tarafına keçir. Deriz ki, yani omega 2'den omega 3 çıxırsın. Yani burada olacak omega M2 omega 2 çıxırsın. M2 omega 3 şeklinde olacaktır. Buradan da mötərizə xaricinə çıxartdıqda M1 omega 3 minus omega 1 bərabərdir M2 omega 2 minus omega 3 şeklinde yazsaq. M1'in M2 olan nispeti, M1'in M2 olan nispetini de buradan hesabladığıda bu bunun məxrəcinə 1'e vurulur. Bu hissedeki, bu vuruğdaki bunun məxrəcini 1'e vurulur. Yani neticede M1 bölünsün M2. Yani bundan kalan riyaziyyatda da tənliyi tapmaq. M2 minus M3 bölünsün M3 minus omega 1 şeklinde. Yani ki olacaqdır 180. İkinci sualda 182. sualda omega 2 minus omega 3 bölünsün omega 3 minus omega 1. Bu da ki 182'de A variantına uygun gelir. Demek burada 183. suala bakalım indi. 183. sualda ne deyir? 183. sualda deyir molar kütləsi 183. Molar kütləsi deyir M'dir. Bir molar kütləsi M olan bir turşudur. Bu turşunun deyir 90 faizli bir məhlulu var. Bu 90 faizli məhlulun sıxlığı ρ'dur. Sıxlığı ρ'dursa biz de soruşur ki bu məhlulun 1 litrində neçə mol turşu var? Aha. 1 litrində neçə mol turşu olduğunu hesablamaq üçün biz ilk öncə nü bərabərdir. Kiçik M bölünsün, böyük M düsturunu xatırlayarıq. Buradan göründüyü kimi bizə böyük molar kütləni M verib. Yəni M yerindədir. Bizə lazım olan turşunun kütləsidir. Turşunun kütləsini tapmaq üçün da ilk öncə məhlulun kütləsini hesablayarıq. M məhlul rho V düsturuna əsasən, yəni rho bərabərdir M bölünsün V, M də bərabərdir rho V düsturuna əsasən. Burada hesablayarıq. Rho'nu da bizə görür ki, vahidlə qram bölünsün, millilitrlə verib. Amma V-ni isə bizə 1 litr verib. 1 litri millilitrə çevirdiyimiz zaman 1000 elər. Yəni ki, nəticədə. Buradan da hesabladıqda 1000 vurulsun, rho. Gördük ki, məhlulun kütləsi 1000 rho elədi. 1000 rho məhlulun kütləsi isə bu 100%-nin kütləsi olar. 100%-nin kütləsi 1000 rho'dur. Bəs bizdən 90%-nin kütləsini istəyir. 90%-dəki turşunun kütləsi olduğuna görə biz M-i taparıq. 90%-nin kütləsi də ki, kiçik M-ə bərabər olar. Biz buradan kiçik M-i hesabladığımız zaman, kiçik M-i hesabladığımız zaman M bərabərdir 1000 rho vurulsun 90 bölünsün 100 sıfırlar ixtisar getdi. Gördük ki, bu da elədir. 900 rho bölünsün 900 rho. Yəni ki, kiçik M 900 rho elədi. Buradan nüyünü hesabladığımız zaman 900 rho bölünsün büyük M edəcək. Bu da ki, C variantına 183. sualda uyğun gəlir. 184. sual oxşar tiplidir. 185. suala baxaq. Bir qatılığı
0,5 mol bölünsün litre olan 1 litre nitratür sümehlü ile katlığı 0,1 mol bölünsün litre olan 1 litre kalyum sümehlü karşısında almış mahlulde hidrojen iyon katlığını hesaplayın. Demek nitrat turşusuyla bunu koy açık bir vərəqdə yazaq. Dissosiasiya dərəcəsi dədir 100%-dir. Nitrat turşusu üçün. Yəni ki bütün iyonlar dissosiasiya edir nitrat turşusunda. Nitrat turşusunun mol miqdarını hesablayarıq. Görək nə qədər mol nitrat turşusu var. Nü bərabərdir S vırısın V düsturuna əsasən 1 litr nitrat turşusunda 0,005 vırısın 1 elə bunun kütləsi 0,005 edəcəkdir molu. Başa nə o 3 nü üçün kalium OH üçün də elə həmin nüni hesabladıqda 0,1 çıxacaqdır. Yəni 0,1 də ki kalium OH olar. Çünki həcm 1-dir. Bu zaman kalium OH ilə nitrat turşusunun qarşılıqlı təsirindən baxa görək ki, hansı turşudan nə qədər sərf olunur. Kalium nitrat plus su əmələ gəlir. Bildiyimiz kimi su iyonlara parçalanmır. Yəni OH-un tərkibindəki hidrogen iyonları da parçalanmadığına görə, yəni burada da həm də ki kalium OH tamamilə nitrat turşusuna reaksiya girəcək. Bunu hardan bilirik? Çünki əmsallar gördüyümüz kimi bərabərdir. Yəni ki, əmsallar bərabərdir. Bu da göstərir ki, 1 mol kalium OH-dan 1 mol nitrat turşusu girir. 0,1 kalium OH-umuz var. 0,5 nitrat turşumuz. Bunun 0,1 ilə bunun 0,5-inin 0,5 deyirəm. 0,1-i reaksiya girər. Nəticədə 0,4 mol HNO3 artıq qalar. 0,4 mol HNO3 artıq qalar. Burada hidrogen iyonları suda parçalanmadığına görə, yəni ki, buradakı hidrogen və buradakı hidrogenlər getdi. Yalnız və yalnız nitrat turşusunun tərkibindəki hidrogen iyonu qaldı. Bu da onu göstərir ki, 0,4 mol HNO3 tərkibində bir dənəsində 1 var. 0,4-də də 0,4 mol HNO3 olar. İndi bunun molyar qatlığını tapaq. Bunun nüsün bildiyi ki, budur. Yəni hidrogen iyonlarının elə nüsü buna bərabər olduğuna görə. Burada bir dənə diqqət ediləsi məsələ nədir? Bu məhlullar qarışdırıldığı zaman 1 plus 1 məhlulun həcmi 2 litr olur. Çox vaxt bunu yaddan çıxardırıq. Ona görə də hesablamalarımızda səhv alınır. Bu da ki 0,4-ü 2-yə böldükdə 0,002 verir. Bu da 185-ci sualda demək C variantına uyğun gəlir. Uşaqların ən çox diqqət eləmədiyi məsələ buradakı 2 litrin olmasıdır. Ona görə də əziz izləyicilər bu məsələdə 2 litr, yəni ki həcmin artmasına diqqət edin. Sonra gəlir demək axırıncı dəfə 185-ci suala baxdıq. 186-da oxşar tiplidir. Onu özünüz etməyə çalışın. 187-ci suala baxıram. Deyir ki, 187-də 400 qram 10%-li kalium OH məhlulu üzərinə neçə qram kalium OH əlavə etmək lazımdır ki, 40%-li kalium OH məhlulu alınsın. İlk öncə burada demək 40%-li 40 qram 10%-li kalium OH-un kütləsini hesablayarıq. 187-ci suala baxıram. 187-dədir 400 qram 10%-li. 400 qram 10%-liyin tərkibində nə qədər kalium OH olar? 100-ündə bilirəm, 100% bilirəm ki, 400-dür. 10%-i də XX bərabərdir. 40 qram kalium OH var imiş. Sonradan deyir ki, bunu 40%-li kalium OH məhlulu alınsın eləmək üçün ilk öncə 400 qramdan kalium OH-un kütləsini çıxaram. Səbəb suyun kütləsini tapmaq ki, bu da 60% o yerdə qalan suyun kütləsi edəcək. Gördüyümüz kimi suyun kütləsi 360 qramdır. 360 qram su var. Bizdən də soruşur ki, məhlulu 40%-li etmək üçün. Məhlulu 40%-li etmək üçün 360 qram burada görsənir ki, 40%-i kalium OH-ındırsa 60%-i suyun olar. İndi X burada 40 qram idi. Bu 40 qramın üzərinə deyək ki
B qramda kalium OH gəliblər. Bu 40%-li olub. Yəni 40 plus B bərabər olub 40%-li. Biz buradan 40 plus B-ni hesablayaq. 40 plus B bərabərdir 40 vurulsun 360 bölünsün 60. Sıfırlar ixtisar getdi. 6 ilə 36 ixtisar getdi. 6 dəfə 6 4-ün 24. Bu da 240. B də bərabər oldu 200 qrama. Deməmiş ki, 200 qram demək məhlul əlavə etmək lazımdır ki, bir də kalium OH əlavə etmək lazımdır ki, 40%-li kalium OH məhlulu alınsın. Bu da ki, D variantına 187-ci sualda uyğun gəlir. 188-ci suala baxıram. 20%-li duz məhlulu suyun 1/4 hissəsi buxarlandırılarsa alınan məhlulun həll olan maddənin kütlə payını hesablayın. Deyir, x qram 20%-lidir. 188-ci sualda bir x qram 20%-lidir. Suyun 1/4 buxarlanıbsa, indi bu x qram 20%-linin suyun kütləsini tapaq. X qram 100% x qramdırsa məhlulun kütləsi 20%-dəki deyək ki A qram olar. Yəni ki A-dakı duzun kütləsidir. A-nı tapdığımız zaman, yəni ki duzun kütləsini tapdığımız zaman görürük ki A bərabərdir 0,2x edir. Yəni ki x qram məhlulun tərkibində 0,2x qram su var imiş. X-dən 0,2x-i çıxdığımız zaman, yəni duzun kütləsini çıxdığımız zaman 0,8x suyun kütləsi qalır. 0,8x-in də ki 1/4-ün buxarlandırıblar. 0,8x-in də vurulsun 1/4. Yəni 1/4-ün buxarlandırdıqlarına görə 0,2x su qalar. İndi bizdən nə soruşur? 188-də həll olan maddənin kütlə payını deyir, hesablayın. 0,2x duzun kütləsi idi. İndi suyu buxarlandırdıqdan sonra da 0,2x qaldı. 0,2x duzun kütləsi ilə plus 0,2x suyun kütləsini topladığımız zaman ümumi kütlə 0,4x edir. Duzun kütləsi bunlar, yəni ki 0,2x olduğunu nəzərə alsaq omega bərabərdir 0,2x bölünsün 0,4x vurulsun 100. Bu da edəcəkdir bizdə 50% 188-ci sualda. Bu da üzr istəyirəm. Suyun 1/4 hissəsi buxarlandırılıb, yerdə 1/4 hissəsi qalar. Yəni ki 0,8x-in 1/4-in mən fikirləşmişəm ki qalır. 0,8x-in 0,2x-i buxarlandığına görə yerdə qalan suyun kütləsi, yəni bu isə nəzərə almayın. 0,8x-in çıxarıq 0,2x, yerdə qalar 0,6x qram su artıq qalar. 0,6x su artıq qalar. Bu zaman demək bunu hesablasaq, 0,6x-in üzərinə suyun üzərinə, bu suyun kütləsidir. Üzərinə 0,2x duzun kütləsini gəldiyimiz zaman görürük ki 0,8x etdi. Bu zaman omeqanı hesabladığımız zaman 0,2 bölünsün ümumi kütlə, yəni 0,8x vurulsun 100 ilə hesabladıqda görürük ki x-lər ixtisar getdi, sıfırlar 4-də 25% edəcəkdir. 25% edəcəkdir. 188-ci sual, bu da ki C variantına uyğun gələcəkdir. 188-ci sual C variantına uyğun gələcəkdir. 188-ci suala baxdıq. 189-a baxaq. 73 qram 10% xlor tütün məhlulunu neytrallaşdırmaq üçün neçə qram 2% natrium OH məhlulu tələb olunur? İlk öncə 180
9-cu sualda diqqət ediləsi məsələ xlorun kütləsidir. 73 qram 10 faizli dedikdə hidrogen xlorid neçə qram hidrogen xloriddir? Bunu hesablayıb lazım olan natrium OH-un kütləsini taparıq. Bunun üçün də 100 faiz 7 tam 73 olduğuna görə 10 faiz x edər. X ilə bərabərdir 7 tam 3 qram hidrogen xloriddir. Bunu da ki 36 tam 5'e böldüyümüz zaman görürük ki 0 tam 2 mol aşk olur. Yani molla hesablayanda rəqəm kiçiləndə daha rahat olur. Hidrogen xloridin üzerine natrium hidroksid geldiğimiz zaman natrium xlorid tam neytrallaşması plus su əmələ gəlir. Bu zamanda görürük ki əmsallar bərabərdir. 0 tam 2 molun demək tam neytrallaşdırmaq üçün 0,2 mol natrium OH. Çünki 1'e 1 lazım olur. 0,2'ye de 0,2 lazım olar. Yəni tənasüblə də hesablasanız buraya yenə 0,2 çıxacaq. Yəni 0,2 x lazım olarsa x bərabər 0,2 çıxacaq. Bilirik ki 1 molun kütləsi 40 qramdır natrium OH 0,2 molun kütləsi x edər. X də bərabərdir 8 qram natrium OH edir. İndi bizdən soruşur ki neçə faizli natrium OH? 2 faizli natrium OH məhlulu alınsın. Burada görürük ki 2 faizli deyirsə, yəni 2 faizi 8 qram olan bir məhlulun kütləsini soruşur. 100 faizi nə qədər olar? X ya da deyək ki Y. Y bərabərdir. 100 vurulsun 8 bölünsün 2. Bu da ki 400 qram edəcəkdir. 189-cu sualda A variantına uyğun gələcək. 190'a baxaq. Görək burada nə deyir bizə? 200 qram 10% natrium OH məhlulu neçə qram 40% məhlul əlavə etmək lazımdır ki 30% məhlul alınsın. Oxşar tipli məsələlər burada çoxdur. Yenə də həll edək 190-cı sualda. Deyir ki, bu düstur M1 omega 1 üzərinə gəlinsin M2 omega 2 alınacaq. M1 plus M2 vurulsun. Omega düsturu ilə hesablayarıq. Yəni ki, bu M də götürürlər də bunu təkcə. Burada birinci deyir ki, 190-cı sualda 200 qram 10%-li məhlulun üzərinə 200 qram 10%-nin üzərinə neçə qram 40%-li məhlul əlavə etmək lazımdır ki, 200 plus X vurulsun 30%-li məhlul alınsın. Bunu hesablamaq üçün, yəni ki bu tənliyi artıq görürük. Buradan sıfırları ixtisar edərik. 200 plus 4x bərabər olacaq 600 plus 3x. 3x-i keçirdik belə qaldı x. 200-ü də keçirdik bu tərəfə qaldı 400. 400 qram 40%-li məhlul lazım imiş bizə. Bu da ki C variantına uyğun gəlir 190-cı sualda. 191-ci məsələyə baxaq. 191-ci məsələ 196 qram 10%-li sulfat rusu məhlulu almaq üçün kükürt 6 oksidi neçə qram suda həll etmək lazımdır? Yaxşı. İlk öncə 196 qram 10%-li məhlulun 10%-li sulfat rusu məhlulun hesablayaq görək ki nə qədər bunun tərkibində var? 100-də 196-dır. 10-da X olar. X də bərabərdir. 19 tam 6 qram sulfat turşusu çıxdı. Gördüyünüz kimi. Buradan da hesablama apardıqda, yəni ki SO3 üzərinə su gəldikdə alınır H2SO4. H2SO4. H2SO4-ün demək 19 tam 6 qram alınması üçün bizə nə qədər SO3 lazımdır? X. Amma 80 qramından görürəm ki 98 qram alınır. X-i tənasüblə X deyək ki, buranı Y eləyək, yuxarıdakı ilə qarışmasın. Y-i tənasüblə bu şəkildə hesabladıqda görürük ki 16 qram SO3 lazımdır. Ümumi məhlulun kütləsi 196 idi. 16 qram da SO3 lazım olduğuna görə 196 çıxılsın 16.
bərabərdir 180 qram da su lazım olar bizə. Yəni ki 16 qram SO2 bizdən nəyi soruşurdu bu 191-də? Almaq üçün kükürd aldioksidi neçə qram suda həll etmək lazımdır? 180 qram suda həll etmək lazımdır. 191 D variantına uyğun gələcəkdir. 192-ci suala baxaq. 450 qram 20% natrium OH məhlulunda 70 qram natrium OH əlavə edildi. Alınan məhlulun 1 mol natrium OH-a neçə mol su düşdüyünü hesablayın. Demək, ilk öncə 450 qram 20% natrium OH məhluluna 70 qram da əlavə olunduqdan sonra görək nə qədər. 192-ci suala baxıram. 450 qram 20%-lidir. Bu da onu göstərir ki, 100-də 450, 200-də 20-də x, x də bərabərdir 90 qram edir. Yəni 90 qram natrium OH imiş. Bunun üzərinə 70 qram da əlavə etdiyimiz zaman 160 qram natrium OH alınır. Bunun natrium OH-un mol miqdarını hesablamaq üçün demək, 1 molunun kütləsi 40 qramdır. X molunun kütləsi 160 edər. X də bərabərdir, yəni tənlikdən hesabladıqda, yaxşı buranı Y götürür. Y də bərabərdir, alınacaqdır 4 mol natrium OH. İndi baxa görək ki, bu 450 qramın tərkibində nə qədər su var idi. İlk əvvəl gördük ki, 90 qram natrium OH-umuz var 450 qramın tərkibində. 450-dən də 90-ı çıxdığımız zaman yerdə qalacaqdır 360 qram su. 360 qram suyun da 18-ə böldüyümüz zaman, yəni 1 molun kütləsinə böldüyümüz zaman mol miqdarını taparıq. Görərik ki, bu da ki 20 edir. Yəni 4 mola 20 mol düşür. Bizdən soruşur 1 mol natrium OH-a nə qədər düşər? X. X də bərabərdir 5 mol su molekulu düşər 1 mol natrium hidroksid məhluluna. Bu da ki A variantına uyğun gəlir 192-ci sualda. 193 400 qram 10% natrium hidroksid məhlulunu neytrallaşdırmaq üçün neçə qram 35% sulfat turşusu məhlulu lazımdır? Bu demək, onu qeyd edim ki, 189-cu sualla oxşardır. Yəni ki, bu tip məsələni özünüz həll etməyə çalışın. Yaxşı, 193-ü özümüz bir həll edək, görək digər sualdakı siz özünüz həll edərsiniz. Yəni ki, onunla oxşar, yenə 194 yenə oxşardı gördüm. Ona görə şeylə bunu özümüz həll eləyək. 400 qram 10%-li natrium hidroksid məhluluna 190 neçə oldu bu? 3 oldu. 3 193. Bir 400 qram 10%-li. Bundan da artıq yəni ki bu 40 qram natrium OH edir 10%-ni hesabladıqda. Yəni 1/10 də bunun natrium hidroksid edir. 40 qram natrium hidroksidə nə qədər sulfat turşusu lazımdır? Bunu hesablayarıq. H2SO4 alınacaq ki, natrium 2SO4 plus su. Burada əmsal 2 atarım. Suyun da əmsalını 2 atarım. Tənasib qrup hesabladıqda 40 qram natrium OH-a nə qədər sulfat turşusu lazımdır? Bilmirəm. Amma ki, görürəm ki, burada 2 mol, yəni ki, 80 qram natrium OH-a 98 qram sulfat turşusu lazım olur. Buradan da X-i hesabladıqda görəcəyik ki, 49 qram sulfat turşusu lazımdır bizə. Burada da deyir ki, bu məhlul neçə faizli olsun? 35 faizli. Bunun 35 faizini 98 qram təşkil edir. Yəni ki, 35 faizli o demək ki, bu 35 faizi 98-ə düşür. 100 faizin bizdən soruşur ki, yəni məhlulun kütləsi Y bərabərdir. 100 vırısın 98 bölünsün 98 neymiş ki? 49. Yəni burada 49 idi. Ha, bu səhv yazmışam. 49. Demək hər ikisi 7 ixtisar gedir. 7 dəfə 5 dəfə 100 ilə də bu ixtisar gedir 20. Bu da elədi 140 qram deməmişə bizə məhlul lazım imiş 193-cü sualda. 194 oxşar tiplidir. Yəni ki Yox, 200 qram 10%-li kalium klor məhlulundan neçə qram kalium klor əlavə etmək lazımdır ki, 20%-li məhlul alınsın. Yaxşı, bunu da özümüz həll edək. 200 qram 140, 194-cü sualda
Bir ki 200 gramın faizlidir. Bunun üzerine bir ne kadar kalyum klor əlavə etmek lazımdır ki 20 faizli olsun. Bunun tərkibində 200 gram 10 faizliğin tərkibində bilirəm ki 20 gram kalyum klor var. 20 gram kalyum klorun üzerine bir 200'den de 20'ni çıxdığım zaman suyun kütləsi qalacaqdır. Yəni 180 gram su qalacaqdır. 180 gram digər məhlulda 80 faiz təşkil edər. Niyə? Çünki onun 20 faizin kalyum klor təşkil edir ki bu 20 gram plus üzerine indi B gram, A gram ne kadarsa kalium OH gəlir. Mən B götürdüm. Demek buradan 20 plus B'ni hesabladığımız zaman 20 vurulsun 180, bölünsün 80, sıfırlar ixtisar getdi, 2 ilə 8 ixtisar getdi 4 dəfə, 180'ı da 4'e böldüyümüz zaman demek 90, 45 edəcəkdir. Yəni ki 200 20 plus B bərabərdir 45'e. B də bərabər olar 25'e. B də bərabərdir 25 olacaqdır. 194-cü sualda bu da Y variantına uyğun gəlir 194'te. Y variantına uyğun gəlir. 195-ci suala baxıram. Görək burada nə deyir? 195-ci sualda qeyd olunur, 250 gram məhlulda 70 gram duz həll edildikdə doymuş məhlul alınır. Həll olma əmsalı 600 gram olarsa, ilkin məhlulda həll olan duzun kütlə payını müəyyənləşdirin. Demək 250 gram məhlulda 70 gram duz həll edildikdə doymuş məhlul alınır. Yaxşı, 250 gramın üzərinə plus 70 gram gəldikdə görərik ki 320 gram məhlul alındı. Bizə dedir ki bunun KH-ı 600 gram olarsa, yəni bu da doymuş məhluldur. Bunun üzərinə də 1000, bildiyimiz kimi 1000 gram da həll olmadı. 1600 edəcəkdir. 1600-ün tərkibində 600 gram duz olduğunu bilərək 3200-ün 320-nin tərkibində nə qədər duz olar onu hesablayarıq. Duzdakı bilmədiyimə görə bu duzun tərkibində 250 gramı nə qədər tərkibində duz var. Üzərinə 70 gram da gəlmişdim. X plus 70-i yazaram bura. Yəni ki 250-nin tərkibindəki duzun kütləsini X götürsəm, üzərinə 70 gəlsəm, X plus 70 o duzun kütləsidir. Məhlulun kütləsi yox ha. Duzun kütləsidir. X plus 70 duzun kütləsi, ümumi duzun kütləsidir. Yəni sonradan əlavə olunanla bir yerdə. X plus 70-i hesablayarıq burada. 320 vırılsın 600 bölünsün 1600 sıfırlar ixtisar getdi. Buradan da bu 20 dəfə ixtisar getdi. Bu da eləyəcəkdir 300 daha görə 16 ilə 30 320 20 dəfə burada da qaldı 120. Demek 70 gram əlavə olunandan sonra kütləsi duzun 120 olub. X bərabərdir. 120-dən çıxarıb 70-i. Bu da qalacaqdır. Deməmiş ki, 250-nin tərkibində 50 gram duz var imiş. Bunun da kütlə payını hesablamaq üçün 50 gram duzun kütləsini bölərəm 250-yə. Bu da bərabər olacaqdır. Vıraram 100-ə də, yəni 100-ə. Bu da bərabər olacaq. Demək 0-la 5-də 1 20 faiz edəcəkdir omega. 20% edəcəkdir omega. Bu da 195-ci sualda B variantına uyğun gələcəkdir. 196-cı sual. 8 gram kalsium və 0,2 mol klorun reaksiyasından alınan maddənin 277,8 gram suda həll olmasında neçə faizli məhlul alınır? 8 gram kalsium və 0,2 mol klorun reaksiyasından alınan maddənin 277,8 gram suda həll olmasında neçə faizli məhlul alınır? Ki bu reaksiyanı aparaq 196-cı sualda. Demək kalsiumun üzərinə klor 2 gəliblər. Kalsium klor 2 alınıb. 8 gram kalsium neçə moldur? Bilirəm ki 40 gram 1 moldur. 8 gram
X olar. X'i hesabladıkda görürüm ki 0,12 mol alınır. 0,12 mol bunu götürürler. 0,12 mol xloru götürürler. Bir ilə bir reaksiya daxil olub bir əmələ gətirirsə, 0,12 ilə 0,12 xlor reaksiya daxil olub 0,12 mol kalsium xlorid əmələ gətirir. 0,12 mol kalsium xloridin də kütləsi hesabladıqda 1 molun kütləsi 111'dir. 0,12 molun kütləsi x, y olar. Y de beraberdir 22 tam 12 edecektir. Bir ki bunun üzerine 277 tam 277 tam 18 gram su gelibler. Bu zaman bu məhlulun kütləsi 300 olacaqdır. Ve bize deyir ki bu neçə faizli məhlul olar. Bunu da hesabladıqda x beraberdir. Tam 10'da 2 bölünsün 300 vırılsın 100 hesabladığında bunu 22 7 7 tam 10'da 4 gram alınacaktır. Burada 196'da A variantına uygun gelecek. 197. meseleye bakaq. 197'de ne deyir bize? Deyir ki 23 gram natriumun 2 tam 10'da 5 mol klorla reaksiyasından alınan maddenin oxşar tiplidir. Özü həll edin. 198 müəyyən temperaturda 25 gram mis kuporosunun 91 gram suda həll edilmiş doymuş məhlul əmələ gəlir. Mis sulfatın həmin temperaturda həll olma əmsalını hesablayın. Asan tipli məsələdir. Demək 25 gram mis kuporosu artıq bunu bir neçə dəfə qeyd etmişik. Tərkibində x gram mis olar. Amma 250-sində artıq bilirik ki 160 gram mis sulfat vardır. X də bərabərdir 16 gram mis sulfat çıxacaqdır burada. Yəni digər məsələlərdə bu mis kuporosuna bağlı məsələləri həll etdiyimə görə mən birbaşa 198-də bu formaya keçdim. Demək bu 25 gram mis kuporosunu 91 gram suda həll ediblər. Yəni bunun üzərinə 91 gram da gəliblər. Bu olacaq 116 gram məhlul. 116 gram məhlulda bir dəqiqə. Yox, burada 100 məhlulun kütlə həll olma əmsalındır. Mən kütlə payını hesablayırdım. 25 gramın tərkibində 16 gram su varsa, duz varsa, 25-dən 16-nı çıxıb yerdə qalan suyun kütləsi, yəni mis kuporosunun tərkibində olan suyun kütləsini taparam. Bu da ki 9 gram su edəcəkdir. Bu 9 gram suyun üzərinə 91 gram da, yəni ki buradakı 91-i silək, bu 116-nı da silək. Çünki bizdə KH-ı istəyir. Kütlə suyun kütləsi edəcəkdir 100 gram. Ümumi suyun kütləsi 100 gramdır. Biz də buradan KH-ı hesabladığımız zaman həll olan maddənin miqdarı 16 gramdır. Bölünsün 100 gram, vırılsın 1000. Buradan hesabladığımızda görürük ki 160 gram alındı. Suyun mis sulfatın həll olma əmsalı 198-ci sualda 160 A variantına uyğun gəlir. Demək 199. 199 temperaturda yəni oxşar tiplidir. 200-ə baxıram. 400 gram 30% sulfat turşusu məhlul üzərinə 80 gram SO3 əlavə edilmişdir. Alınan məhlulda neçə gram su olar? Gördüyünüz gram 30%'li sulfat turşusu məhluludur. Buradan hesabladıqda %400 30x x ile beraberdir 120 gram. Demek sulfat turşusu məhludur. 400'den de 120'ni çıxdığımız zaman yerde demek 300-280 gram su qalır. 280 gram su təkrar H2O plus SO3 ilə reaksiya girer, əlavə olunan H2SO4 yeni əmələ gətirir. Bu zaman nə qədər sulfa, SO3 götürüblər ona baxmaq lazımdır. 80 gram SO3 götürüblər. 80 gram SO3 ilə bildiyimiz kimi 1 mol su reaksiya girir. Yəni ki gördüyümüz kimi, yəni burada da 80-dir, burada da 1-dir. 1 molda su 18 gram edir. Yəni ki
18 qram su 80 qramla reaksiya girer. Nəticədə sulfat turşusu əmələ gətirir. Bu zamanda 280-ın tərkibindən 18 qram da su əskilər. Yəni 280 minus 18 bu zaman 200 demək 62 qram su qalar 190 200-cü sualda.